Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və həmişə bizimlə birlikdə olan, dünyanın hansı yerində yaşasalar da, qəlbləri hər an Azərbaycanla döyünən həmvətənlərimiz. Salamlayırıq sizi. Mən Azərbaycanlıyam Milli Bilik yarışması efirdədir. Azərbaycanımızı tanımaq və tanıtmaq üçün yenidən birlikdəyik. Bugün çox məsuliyyətli oyun olacaq. Bugün 7-ci mövsümün son oyunu, böyük final oyunudur. Və gördüyünüz kimi yarış meydanında 10 deyil, 4 finalçımız var. Bu isə o deməkdir ki, il boyu biliyi, məlumatlılıq dərəcəsi, çevikliyi ilə digərlərindən fərqlənən 4 gənc intellektualımız qalibiyyət sevincini yaşamaq üçün adını mən Azərbaycanlıyam, Milli Bilik yarışmasının tarixinə yazmaq üçün bütün güclərini sərfərbər edib, ilin son oyununda məharətlərini göstərəcəklər. Mən bütün yaradıcı heyətimiz adından onların hər birinə uğurlar arzulayıram. Bu bir yarışmadır. Yarışmada isə qalib də olur, qalib olmayanda. Qalib olmamaq, əziz gənclər, məğlub olmaq demək deyil. Yolu mən Azərbaycanlıyam Milli Bilik yarışmasının Zəfər meydanından keçən hər bir kəs artıq qalibdir. Sizə də bir də uğurlar arzulayırıq, əziz gənclərimiz. İndi isə, hörmətli tamaşaçılar, gəlin finalçılarımızla bir daha tanış olaq. Beləliklə, tanışlıq. Mahmud Mahmudlu. Əsəd Əsədullayev. İlkin Ələkbərov. Hicrət Hüseynzadə.
Əziz intellektuallarımız, əziz finansçılarımız, əvvəl onu deyim ki, sizi görməmə şadam və təbrik edirəm sizi. Siz bugün, bugünkü yarışmamızın böyük finalımızın iştirakçısısınız. Hər birinizə uğurlar arzulayırıq. Bilirsiniz, bu çox məsuliyyətli, çox vacib bir oyundur. Və indi birazdan biz birbaşa oyunumuza keçəcək. Amma mən təşəkkürlərimizi söyləməliyəm və ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə öz təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və təbii ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına da dərin təşəkkürümüzü bildirmək istəyirik. Təşəkkürlərimiz bu qədər. İndi isə əziz gənclər, yəqin ki, yarışmamızın qaydaları haqqında məlumatınız var. Siz neçə dəfə yarışmamızda iştirak eləmişsiniz, qalib olmuşsunuz. Amma yenə də mən oyunumuzun qaydaları haqqında məlumat verim sizə. Deməli, 3 turdan ibarətdir oyunumuz, seçim oyun və final turlarından və indi seçim turumuz olduğu üçün onun haqqında məlumat verim. Seçim turumuzda qaydalarımız dəyişməz olaraq qaldı. Mən seçim sualını səsləndirəcəm, vaxt yetdi deyəcəm, vəzir səsi səslənəcək və bu səsdən sonra siz düymələri basırsınız, kimin işığı birinci yansa o cavab vermək hüququ qazanacaq və düzgün cavab verilsə oyun turuna keçəcək. Şərtlər aydındır, yadınızdadır. Gəlin başlayaq. Müxtəlif mülahizələrə görə bu şəhərin adının etimologiyası gen yer, açıq yer, xəzinə kimi verilir. Bu şəhərimiz hansıdır? Vaxt getdi. İlkin Ələkbərov birinci olub. İlkin, buyurun. Gəncə şəhəri. Bəli, bu Gəncə şəhəridir, düzdür. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı İlkin Ələkbərovdur. İlkin, buyurun. İlkin, xoş gördük. Sağ olun. Necəsiz? Sağ olun. Təbrik edirəm sizi. Siz ilin finalındasınız. Uğurlar arzulayırıq. Və İlkin, bir də təbrik edirəm sizi. Çünki siz bizim oyuna qatılanda 11-ci sinif şagirdi olmuşsunuz. İndi isə artıq Polis Akademiyasının kursantısınız. Elə mi? İndi yarışmamızı daim izləyən tamaşaçılar artıq sizi çox yaxşı tanıyır, amma tanımayanlar da var. Yəqin ki, və bu müddət ərzində həyatınızda nə baş verib, nə dəyişikliklər olub, təqdim eləyin və bu haqda da məlumat verin. Mən Ələkbərov İlkin İntiqamoğlu, 1999-cu ilə Siyəzən şəhərindən olmuşam. 2006-cı ilə Siyəzən şəhər Cəfər Zəhbərlədinə bir saat tam orta məktəbin 1-ci sinifə daxil olmuşam. 2017-ci ilə həmin məktəbin 11-ci sinifini bitirib. Qəbul imtahanlarında 695 bal yığıb, Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Polis Akademiyasına daxil olmuşam. Hal-hazırda həmin akademiyanın birinci kursantıyam. Necə gedir təhsiliniz? Yaxşıdır. Maraqlı? Bəli, son maraq. Uğurlar sizə. Sağ olun. İlkin, bizim qaydalarımız, yarışmamızın qaydaları da dəyişmədi. 5 mövzumuz var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Və 9 suala cavab verməli olacaqsınız. Hər mövzuda 3 sual var. 2 dəfə auditoriya müraciət edib kömək götürə bilərsiniz və 20 saniyə vaxt veriləcək sizə düşünməyə. Yadınızdadır mı şərtlər? Bəli. Elə siz gəlin keçək mövzu seçməyə. Tarix və etnografiya. Tarix və etnografiya. İlkin tarix və etnografiyanı seçdi və biz ilkindən tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir ilkin. 19-cu əsrin ortalarında Ərdəbildə Şeyx Səfi məscidinə və məqbərəsinə məxsus torpaqlar hansı torpaq mülkiyyəti formasına aid idi? Vaxt gedməsin, vəqf torpaqlar. Vəqf torpaqlar. Düzdür. Növbəti sual. Ümumili lider Heydər Əliyevin rəhbərliyi ilə Yeni Azərbaycan Partiyası nə vaxt yaradılmışdı? İl, ay, gün. 21 noyabr 1992. 21 noyabr 1992-ci il. Tamamilə doğrudur.
Və üçüncü sual. 1959-1969-cu illərdə Azərbaycan Kommunist Partiyasının Mərkəzi Komitəsinin birinci katibi kim olmuşdur? Vəli Axundov. Düzdür. Belə, tarix və etnografiyanı bitirdik və növbəti mövzuya keçməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. İlkin dil və ədəbiyyatı seçdi və biz ilkindən dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Ancaq deyəsən, kənd cəmaatının çoxu qəzəbli idi. İsmail Şıxlıdan bir sitatdır. Bu cümlədə cümlə üzvlərinin ardıcıllığı necədir? Vaxt getməsin. Xeyr. Buyurun. Ancaq ədad, deyəsən modal söz, kənd cəmaatının çoxu, üçüncü növtənin söz birləşməsi, yəni isim, bu ancaq, yəni, ancaq deyəsən çıxsa, qəzəbli idi feili xəbər, kim, kənd cəmaatının çoxu, mübtəda və xəbər. Deməli, mübtəda və xəbər, ismi xəbər adı olur. Bu cümlədə cümlə üzvlərinin ardıcılığı belədir. Mübtəda və xəbər, düzdür. Siz əvvəl nitq hissələrinə görə təhlil edirdiniz, sonra isə cümlə üzvlərinə görə deyiriz. Növbəti sual. Həm bədəndən zəif idi, həm də xeyli əsəbi. Bu nümunədə tabisizlik bağlayıcısının hansı məna növü işlənmişdir? İştirak bağlayıcıları. Hansılardır? Həm də. Tamamilə doğru. Üçüncü sual. Məhəmməd Hüseyn Şəhriyarın bu avtobioqrafik əsəri həm də tarixi romantik poemadır. Bəzi hissələri Heydər Babaya salam poeması ilə səsləşir. Bu hansı poemadır? Gecənin əfsanəsi. Gecənin əfsanəsi. Düzdür. Və ilkin, üçüncü mövzu. İmumi mövzu. İmumi. İlkin ümumi mövzunu seçdi və biz ilkindən ümumi mövzuda oyunumuzu davam etdiririk. İlkin belədir sual. Naxçıvan Muxtar Respublika kitabxanası kimin adını daşıyır? Vaxt getsin. Vaxt getdi. Təbii ki, bu... O diyara aid olan bir kitabxanadır və kitabxanamıza deməli təhlükədir. Vaxt bitdi ilkin. Cavabınız? Məmməd Səid Ordubadi. Məmməd Səid Ordubadi. Naxçıvan Muxtar Respublikasının kitabxanası, Respublika kitabxanası Məmməd Səid Ordubadinin adını daşıyır. Düzdür. İlkin, növbəti sualı isə ümumi mövzunun sualı, görüntülü sualdır. Gəlin izləyək. İzlədiyiniz fraqment quruluşçu rejissoru Arif Babayev, bəstəkarı Emin Sabitoğlu olan bir filmdəndir. Bu film hansıdır? Gün keçdi. Gün keçdi. Bu filmin adı Gün keçdi filmidir, düzdür. Və gəlib çatdıq 9-cu suala. Sual belədir. İlk sayı 7 aprel 1906-cı ildən çıxan bu satirik jurnal ədəbi cərəyan yaratmışdı. Görkəmli ictimai xadim Cəlil Məmmədquluzadənin redaktorluğu ilə nəşr olunan və 25 il ərzində fəaliyyətini Tiflisdə, Təbrizdə və Bakıda davam etdirən bu jurnal hansıdır? Molla Nəsrəddin. Əlbəttə ki, bu Molla Nəsrəddin jurnalıdır, düzdür. Bu 9-cu sual idi, səhv eləmirəmsə. Elə isə, buyurun. İlkin.
Siz finaldasınız. Əslində, bugünkü bizim seçim turlarımız simvolik xarakter daşıyır. Heç şübhəm yoxdur ki, bütün finalçılarımız seçim turundakı suallara düzgün cavab verib oyun turuna keçəcəklər və sonra finala. Amma yenə də qaydalarımız belədir. Finalda sizə uğurlar. Çox sağ olun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Qalaaltı Mineral Bulağı və Kurort Kompleksi hansı inzibati rayonumuzun ərazisində yerləşir? Vaxt getdi. Mahmud, Mahmudlu birinci olub. Mahmud, buyurun cavabınız. Mənim fikrimcə bu Şabran rayonu. Fikriniz tamamilə doğrudur. Bu Şabran rayonudur. Əziz tamaşaçılar, növbəti iştirakçımız Mahmud Mahmudludur. Mahmud, buyurun. Mahmud, xoş gördük. Necəsiz? Sağ olun, siz. Sağ olun. İlin finalındasınız. Uğurlar arzulayırıq sizə. Və gəlin bir də özünüz haqqında tamaşaçılarımıza məlumat verin. Mahmud Mahmudlu Şəmkir rayonundan olmuşam. 99-cu il təvəllüdəm. Hal-hazırda Azərbaycan Respublikası Prezident, yəni Dövlət Dərsçi Akademiyasının 2-ci kurs tələbəsiyəm. Maraqlarıma gəldikcə boş vaxtlarımda futbol oynamağı, özünü inkişaf, biznes kitabları oxumağı sevirəm. Belə, bu qədər. Aydın. Mahmud, sizə uğurlar və gəlin keçək mövzu seçiminə. Coğrafiya. Coğrafiya. Mahmud coğrafiyanı seçdi və biz Mahmuddan coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Respublikamızda uzunluğu 500 kilometrdən çox olan çayların sayı neçədir? Vaxt getməsinin 2, Kür və Araz çayları. Kür və Araz çayı 2, düzdür. Növbəti sual. Bu torpaqlar Kür Araz ovalığında, Naxçıvan Muxtar Respublikasında əsasən efirmirli, yoxşanlı, yarım səhralarda yaranır. Respublikamızda fiziki coğrafi şəraitdən asılı olaraq adi, ibtidai, tünd, yarım tipləri inkişaf etmişdir. İsti quru iqlim şəraitində əmələ gələn və üzvü maddələrin az olduğu belə torpaqlar necə adlar? Vaxt getdi. Vaxt bitdi, sizin köməkləriniz də var. Kömək götürür. Kömək götürürsünüz. Rüyal Lətifli, Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçi Akademiyası, Menecment İxtisası 2-ci kurs. Mənim fikrimcə bu boz torpaqlardır. Rüyal deyir ki, bu boz torpaqlardır. Boz torpaqlardır. Razılaşırsınız. Biz də qəbul etdik cavabınızı və bu boz torpaqlardır. Düzdür. Çox sağ olun. Bir köməyiniz getdi, sualı diqqətlə oxuyun. Axı, sizin artıq təcrübəniz var bu yarışmada. Və növbəti sual, üçüncü sual. Bu fiziki coğrafi rayon Acınohur və Ləngəbiz tirələrinin canub ətəkləri ilə 0 metr mütləq yüksəklik arasında yerləşir. Ərazisi 4-cü dövrün çöküntülərindən təşkil olunmuşdur. Kür çökəkliyi vilayətində yerləşən bu fiziki coğrafi rayon hansıdır? Vaxt getdi. Bir köməyiniz də var. Kömək götürür. Kömək götürür. Rəyal Lətifli, Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyası, Menecment İxtisası 2-ci kurs. Mənim fikrimcə bu, qanıq əriçək. Belə bir versiya səsləndi. Ləngəbiz tirələrinin canı bətəşləri ilə 0 metr. Cavab variantın... Rəyal, çox sağ olun, əyərləşin. Dəqiqləşdirin cavabınızı və cavabınızı. Küdür Şirvan fiziki coğrafi rayonu, son variantında. Küdür Şirvan fiziki coğrafi rayonu. Yəni, Röyalın söylədiyi variantla razılaşmırsınız və öz variantınızı deyirsiniz. Küdür Şirvan. İki Şirvan, kömək çəkdi. Qəbul etdim. Mahmud, bu fiziki coğrafi rayon
Madem ki özünüz cevap vereceksiniz. Niye köməyinizi istifadə elədiniz, sərf elədiniz? Bu küdürü Şırvandır, düzdür. Köməkləriniz bitdi. Artıq mən sizə kömək şansı verməyəcəm. Onu da nəzərə alın. Üçüncü sual idi. Coğrafiyadan və növbəti mövzu. Tarix və etnografiya. Tarix və etnografiya. Mahmud tarix və etnografiyanı seçdi. Biz Mahmuddan tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir, Mahmud. 1803-cü ilin sentyabrın 12-sində tarixi Azərbaycan şəhəri olan Dərbəndi yenidən Quba xanlığına birləşdirən xan kim idi? Vaxt getdi. Vaxtı saxlamaq istəyirəm. Quba xanı Şeyx Əli xan. Saxlayaq vaxtı. Şeyx Əli xan. Şeyx Əli xan. Bəli, bu Şeyx Əli xan idi, düzdür. Növbəti sual. 16-cı əsrin birinci yarısında Azərbaycan ərazisi inzibati cəhətdən 3 bəylərbəyliyə bölünürdü. Mərkəzi Gəncə şəhəri olan bəylərbəylik hansı idi? Qarabağ bəylərbəyliyi. Qarabağ, düzdür. Üçüncü sual tarix və etnografiyadan. Türkiyə ilə Naxçıvanı bir-birinə bağlayan bu körpü 1992-ci il mayın 28-də istifadəyə verilmişdi. Sözü gedən bu körpü hansıdır? Ümid körpüsü. Ya da sədərək dil ucu körpüsü, ümid körpüsü, üzdür. Beləliklə, tarix və etnografiya da bitdi. Və? Dil və ədəbiyyat. Üçüncü mövzu, dil və ədəbiyyat. Mahmud dil və ədəbiyyatı seçdi, biz Mahmuddan dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Xeyli, yüzlərcə, bir qədər 3-4 sayları, miqdar saylarının hansı məna növünə aiddir? Qeyri-müəyyən miqdar sayları. Qeyri-müəyyən miqdar sayları. Düzdür. Növbəti sual. Biz mühüm bir məqsədlə bura gəlmişik. Bu cümlədə zərfliyin hansı məna növləri işlənmişdir? Vaxt getdi. Vaxtı saxlayıram. Əminsiniz? Biz mühüm bir məqsədlə bura gəlmişik. Burada bura yer zərfliyidir. Bir də məqsədlə təzə hərəkət zərfliyi. Buraya gəlmişik, yer bildirən zərfliyi. Məqsədlə də təzə hərəkət zərfliyi. Zərfliyin hansı məna növləri işləmişdir? Deməli, deyirsiniz ki... Tərzə hərəkət zərfliyi, bir də yer zərfliyi. Bura, buraya, bura hansı? Qəbul edəyim cavabınızı? Bəli, qəbul edəyim. Eləyim? Mühüm bir məqsədlə buraya. Edin, edin. Etdim. Tərzə hərəkət zərfliyi. Dediniz, tərzə hərəkət zərfliyi və yer zərfliyi. Mən neçə dəfə soruşdum sizdən, qəbul eləyim, dediz eləyim, mən də elədim. Mən baxırıncı dəfə bu cümləni, sualı oxuyanda bir vurğu ilə oxudum. Siz o vurğunu tuta bilmədiniz. Bura gəlmişik. Nə məqsədlə gəlmişik? Bir mühüm məqsədlə. Mühüm bir məqsədlə. Deməli, burada zərfliyin, məqsəd və yer, yer və məqsəd növləri işləmişdir. Zərfliyin hansı məna növləri işləmişdir? Cümlə üzvü olaraq təzir, bildim idim, oldu. Sualı diqqətlə oxumaq lazımdır. Bunun üçün sizə 20 saniyədən də artıq vaxt verdik, elə deyilmi? Çox təəssüf. Mahmud, üzülməyin, bu bir yarışmadır. Onsuz da siz iki qat qalibisiniz. Sizə uğurlar arzulayırıq. Çox sağ olun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. 19-cu əsrdə Qafqaz Leonu adlandırılan şəhərimiz hansıdır?
Vaxt getdi. Hicrət Hüseynzadə birinci olub, Hicrət. Mənim fikrimcə bu Şəki şəhəridir. Şəki və onun əvvəlki adı? Nuxa. Nuxa. Tamamilə doğrudur. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Hicrət Hüseynzadədir. Xoş gördük Hicrət. Xoş gördük. Uğurlar arzulayırıq sizə və mən səhv eləmirəmsə siz də ilkin kimi ilk dəfə bizim yarışmamızda iştirak eləyəndə 11-ci sinif şagirdi idi, indi isə universitet tələbəsisiz, eləmi? Elə isə tamaşaçılarımıza özünüz haqqında məlumat verin. Mən Hüseynzadə Hicrət, 2000-ci ildə Bakı şəhərində anadan olmuşam. 2006-cı ildə Bakı şəhəri 134 sallı liseyə daxil olmuşam. 2007-ci ildə isə Bakı şəhəri Yasaman rayonunda yerləşən və milli qəhrəmanımız Əsəd Əhmədovun adını daşıyan 308 nömrəli məktəbin 2-ci sinifinə daxil olmuşam və 2017-ci ildə oran məzun olaraq Dövlət İmtihan Mərkəzinin təşkil etdiyi imtihanlarda iştirak eləyərək 637 balla Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinə daxil olmuşam və hal-hazırda 1-ci kurs tələbəsiyim. Yəni, arzunuz hüquqşünas olmaqdır. Aydındır. Biz sizə uğurlar arzulayırıq və Hicrət, oyun turumuz haqqında təbii ki məlumatınız var, hələ yadınızdan çıxmayıb bizim qaydalarımız. Elə isə buyurun, mövzu seçmə. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Hicrət dil və ədəbiyyatı seçdi və biz Hicrətlə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Məndən sözü məndən kimi tələffüz olunarsa, ədəbi dilin hansı norması pozular? Fonetik, orfoepik. Fonetik ya da orfoepik, məndən. Düzdür. Növbəti sual. Fərqiniz ordadır ki, sən bu yerləri ilk dəfə görürsən. Bu tabeli mürəkkəb cümlə budaq cümlənin hansı növündədir? Xəbər budaq cümləsi. Xəbər budaq cümləsi. Tamamilə doğrudur. Və üçüncü sual. 1835-ci ildə Varşavada fransız dilində nəşr olunan Rəşid bəy və Səadət xanım hekayəsinin müəllifi kimdir? İsmail bəy Qutqaşınlı. Düzdür. İsmail bəy Qutqaşınlı. Belə, bu mövzu bitdi. Növbəti mövzuya keçməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Hicrət tarix və etnografiyanı seçdi və biz Hicrətlə tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Hicrət, 1756-cı ildə Salyan nahiyəsi hansı xanlığa birləşdirildi? Quba xanlığına. Tamamilə doğrudur, Quba xanlığına. Hüquqşünas kimi tarixi yaxşı bilməlisiniz. Bəli, borcumuzdur. Növbəti sual. 1483-cü il Təbrizdə Həşt-Behiş saray kompleksini inşa etdirən Ağqoyunlu sultanı kim idi? Uzun Həsənin oğlu Yaqub Padişah, Yaqub Sultan. Sultan Yaqub, Yaqub Padişah. Tamamilə doğru. Hissləriniz necədir? Necə özünüzü hiss eləyirsiniz? Yəni, bu ilim finalında. Həyəcanlı. Həyəcanlı. Bəs ilk dəfə gələndə, yəni adi oyundu. Orada daha çox həyəcanlı idi. Daha çox həyəcanlı idi. Hə. Niyə belə? Onda ilk dəfə idi, amma indi o qədər də yoxdur. Artıq oyunun taktikasını öyrəndim. Aydındır. Sual belədir. Xanlıqlar dövründə onlar Azərbaycan sosial zümrəsində imtiyazlı təbəqə idilər. Bu rütbə xanlar tərəfindən verilirdi. Xanlıqda əsayiş qoruyucusu olan bu şəxslər həm də qoşunun əsasını təşkil edirdilər. Adının mənası azad olunmuş olan bu rütbə daşıyıcıları vergilərdən azad idilər. Bu, hansı rütbə idi? Maaf. Maaf rütbəsi. Düzdür. Bu neçənci sual idi? Altıncı sual. Yəni, tarix, üçüncü sual tarixdən. Yəni, tarixi bitirdik. Elə? Bəli. Tarix və etnografiyanı bitirdiniz və üçüncü mövzu olaraq, diqqətli olun mövzu seçimində. Mədəniyyət və incəsənət. Siz o biri oyunlarda da mədəniyyət və incəsənət seçdiniz. Hər iki oyunda. Hər iki oyunda. Mədəniyyət və incəsənət. Açığı deyim, o qədər də populyar olmayan bir mövzudur. Uğurlu olar yəqin. Hicrət mədəniyyət və incəsənət mövzusunu seçdi və biz Hicrətlə mədəniyyət və incəsənət mövzusunda oyunumuzu davam etdiririk.
Sual belədir, Hicrət. 1970-ci ildə ekranlaşdırılan və Ənvər Həsənovun Cəlal obrazını canlandırdığı film hansıdır? Yeddi oğul istərəm. Bəli, Yeddi oğul istərəm filmidir. İki köməyiniz də var. Ölkəmizdə Milli Teatr günü nə vaxt qeyd edilir? Vaxt getdi. Vaxt getdi. Kömədən istifadə eləmək istəyirsiniz? Buyurun, kim? Cavid. Cavid. Məhərrəmov Cavid, Bakı Dövlət Universiteti, Hüquq Fakültəsi, 1-ci kurs. Mənim fikrimdə cavab 10 mart. 10 mart? Bəli. Qəbul edirəm. Qəbul edirsiniz. İstəyirsiniz tarixçəsindən biraz deyim sizə. 1873-cü ildə, martın 10-unda Bakı Real Məktəbində Mirzə Fətəli Axundzadənin Lənkəran xanının vəziri piyesi əsasında tamaşa qoyulub. Ona görə də həmin tarix Azərbaycan Milli Teatr günü kimi qeyd olunur. 10 mart düzdür. Amma rəsmi bayram kimi bu 6 ya 7 il bundan qabaq, ya 5 il bundan qabaq səhv eləmirəmsə, prezidentin sərincamı ilə deməli, müəyyən olunub. Növbəti sual. 1960-cı ildə ucaldılan və Nizami metro stansiyasının yaxınlığında yerləşən Azad Qadın heykəlinin müəllifi kimdir? Hansı heykəl tərəşdi? Vaxt getdi. Vaxt getdi. Heykəl tərəşdilərini siz tanıyırsınız gerək. Çox məşhur heykəl tərəşdi. Onun Bakı şəhərində bir neçə yerlərdə Vaxt bitdi, Hicrət. Hansı heykəl tərəşlərimizi tanıyırsınız? Tokay Məmmədov səhvətlərimizə var. Daha sonra ağlıma gələn odur. Yenə də köməkdən istifadə edəm. Köməkdən istifadə edəm. 9-cu sualdır, bir köməyiniz qalıb. Finalda o kömək sizə lazım olmayacaq. Ona görə? Ülvi. Ülvi. Abzadə Ülvi, Bakı Dövlət Universiteti, 1-ci kurs, Hüquq Fakültəsi. Məncə bu Fuad Əbdürrəhmanovdur. Ülvi deyir ki, bu Fuad Əbdürrəhmanovdur. Fuad Əbdürrəhmanov. Tanıyırsınız Fuad Əbdürrəhmanov. Sizə kömək eləyənlər sizin kurs yoldaşlarınızdır. Qrup yoldaşlarınızdır. Hətta prezident təqaüdçüsüdür. Ülvi prezident təqaüdçüsüdür. 691 bal toplayıb. Aha. Təbrik edirik, aferin. Və sizin tələbə yoldaşlarınız sizin kimi mədəniyyəti sevirlər, belə görünür. Və bu çox dədirə layiq bir faktdır. Təşəkkür edirik sizə. Sizin qrup yoldaşlarınız sizi finala gətirib çıxardı. Bu, Fuad Əbdürrəhmanovdur, düzdür. Tokay Məmmədovu dediniz, Ömər Eldarov da bizim görkəmli heykəltaraşımızdır. Rəssamlı Akademiyasının rektoru. Hicrət, təbrik edirəm, ilin finalındasınız. İlin finalının finalındasınız. Finalda uğurlar arzulayırıq sizə. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti simvolik olan seçim turumuza. Əsəd, elə simvolik olaraq sizə bir sual verəcək. Bir çox asan və elementar bir sualdır. Sual belədir. Xalq arasında gəzən rəvayətə görə hansı şəhərin adı atanın öz oğlunu geri çağırması ilə bağlı yaranıb? Məncə bu, Sumqayıt şəhəridir. Sumqayıt şəhəri. Bəli, bu, Sumqayıt şəhəridir, düzdür. Beləliklə, əziz tamaşaçılar, növbəti iştirakçımız Əsəd Əsədullayevdir. Buyurun. Əsəd, xoş gördük. Çox sağ olun. Necəsiz? Sağ olun. Uğurlar arzulayırıq sizə, Əsəd, və siz sonuncu, dördüncü onluğunuzun qalibisiniz. Yəni, keçən həftə sizin yarışmanız efirdə idi.
Amma yenə də gəlin bir də sizlə tanış olaq və özünüz haqqında tamaşaçılarımıza məlumat verin. Mən Əsədullayev, 1999-cu ildə Lənkəran rayonunun Nərmanabad kəndində anadan olmuşam. 2005-ci ildə Lənkəran rayon Nərmanabad kənd tam orta məktəbinə daxil olmuşam. 2016-cı ildə həmin məktəbi bitirərək Dövlət İdarəçilik Akademiyasının Beynəlxalq Münasibətlər ixtisasına daxil olmuşam. Hal-hazırda 2-ci kurs tələbəsiyəm. Maraqlarıma gəldikdə boş vaxtlarımda musiqi dinləməyi, filmlərə baxmağı, tarixlə maraqlanmağı xoşlayıram. Aydın. Əsəd, uğurlar sizə bugünkü final oyunumuzda və gəlin mövzu seçiminə keçək. Tarix və etnografiya. Tarixdən başlamaq istəyirsiniz. Əsəd tarix və etnografiyanı seçdi və biz Əsədlə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Atropatena 227-ci ildə hansı dövlətin tərkibinə daxil oldu? Sasanilər dövləti. Sasanilər dövləti dəniklər. Düzdür. Növbəti sual. Bu sözün mənası şura deməkdir. 1905-1911-ci illər İran inqilabı dövründə Cənubi Azərbaycanın şəhər və əyalətlərində yaradılmış demokratik hakimiyyət orqanı da belə adlanır. Söhbət nədən gedir? Vaxt getdi. Vaxt bitdi. Müəssislər, müəssislər məclisi fikirləşir, amma o da dəqiq deyil. Müəssislər. Köməyiniz də var. Bilirsən, Azərbaycan şura. Kömək götürək. Kömək götürürsünüz ki? Rahil gəlsin. Rahil. Rahil Dadaşlı, Dövlət İdarəçilik Akademiyası, Beynəlxalq Münasibətlər 2-ci kurs. Mənim fikrimdə bu əncümanlardır. Əncüman. Rahil deyir ki, bu əncümandır. Əncümandır. Bəli, əncüman. İndi yadıma düşdü. İndi yadınızda razılaşırsınız. Bəli, şəhər əncümanları. Əsəd, beləliklə cavabınız? Əncümanlar qəbul edir. Əncümanlar qəbul edirsiniz. Biz də qəbul etdik. Əncüman, düzdür. Və növbəti suala keçək. Sual belədir. 1388-1394-cü illərdə Ağqoyunlu Tayfa İttifaqına kim başçılıq edib? Vaxt geçsin. Bəli, geçsin. Vaxt getdi. 1388-1394. Qaraqoyunlu tayfa. Ağqoyunlu tayfa. İttifaqına kim başçılıq edib? Əlahəddin Turəli fikirləşirəm. Cavabınız? Əlahəddin Turəli. Əlahəddin Turəli. Bəli. Cavabınız tamamilə doğrudur. Əsəd, tarix və etnografiyanı bitirdiniz və növbəti mövzuya keçməliyik. Coğrafiyanı seçək. Coğrafiya. Əsəd, coğrafiyanı seçdi və biz Əsədlə coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Əsəd, coğrafiyadan birinci sual, sual belədir. Viləş çayın qidalanmasında təxminən 73% rol oynayan qidalanma mənbəyi nədir? Bu, hər halda yağıntılar olar. Çünki Lənkəran, belə deyək də, cənub zonasının axdığına görə yağıntılar məncə olar. Yağıntılar? Bəli. Yəni? Yağış suları. Yağış suları. Bəli. Yağış suları, düzdür. Yağıntılar, yəni qar da yağıntıdır. Növbəti sual. Respublikamızda ən çox ümumi günəş radiasiyası hansı vilayətdə qeydə alınmışdır? Vaxt getdi. Söhbət vilayətdir. Bu Naxçıvan təbii vilayəti olmalıdır. Naxçıvan təbii vilayəti. Naxçıvan təbii vilayəti. Olmalıdır. Çünki... Amma mənə konkret cavab lazım. Naxçıvan təbii vilayəti deyə. Qəbul elədim. Bu orta araz Naxçıvan təbii vilayəti. Düzdür. Və növbəti sual. Əsəd. Respublikamızda qoruqların ən kiçiyi hansıdır? Vaxt getdi.
sayəsində görürük. Böyüyüm biləcəyim. İpucu üçün onu deyim ki, burada şərh çınarı qorunur. Bəsit çay qorxu, Bəsit çay dövlət təbiət qorxu Zəngilan rayonunda. Bəsit çay? Bəli, Zəngilan. İndi hal-hazırda işğaldırın altını. Bəli, bu Bəsit çay dövlət təbiət qoruğudur. Onun sayəsi 107 hektardır. 107 hektar. Belə, coğrafiyada bitdi, Əsəd və üçüncü mövzu. Dil və ədəbiyyat. Aha, dil və ədəbiyyat. Əsəd dil və ədəbiyyatı seçdi və biz Əsədlə dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual verədim. Ordu, qaçqınlar, əsrlər, bir sözlə, aləm bir-birinə qarışıb. İsmail Şıxlıdan bir sitatdır. Bu nümunədə hansı cümlə üzvü həm cinsdir? Mübtəda. Ordu qarışıb, qaçqınlar qarışıb. Mübtəda deyirsiniz. Düzdür. Növbəti sual. Bu və ya digər məlumatın ifadə tələbinə uyğun olaraq, dilin ifadə imkanları əsasında meydana çıxan bu məfhum ünsiyyət prosesi adlanır. Ünsiyyət prosesi. Dildən törəmədi və dilə nisbətən dəyişkəndir. Dil məhz bu məfhum vasitəsilə görünür, zahirə çıxır. Söhbət nədən gedir? Nitq. Nitq. Düzdür, nitqdir. Və 9-cu sual. Əsəd, Səməd Vurğunun Vaqif dramının sonunda Vaqif Vidadiyə müraciətlə hansı qəzəli söyləyir? Qəzəli söyləməliyik biz. Onun adını deməliyiz. Vaxt getdi. Əsərin əvvəlində başqa qəzəli var. Bu isə Vaqif dramının sonunda Vaqif Vidadiyə müraciətlə hansı qəzəli Dala baxmayın, Əsəd. Cavabı bilməm, kömək götürmək istəyirəm. 9-cu sualda bir köməyiniz var, buyurun. Kim? Rahil gəlsin, Rahil. Rahil Dadaşlı, Dövlət Dərəçilik Akademiyası, Beynəlxalq Münasibətlər 2-ci kurs. Məncə, bu Bax qəzəlidir. Rahil deyir ki, bu Bax qəzəlidir. Qəbul edək, variantım yoxdur. Variantınız yoxdur, qəbul edirsiniz. Bax qəzəlindən ümumiyyətdə xəbəriniz var. Yəxir. Vaqif dramından bəs? Təqribən azıq saxta deyil. Səthi məlumatım var. Amma Azərbaycan ədəbiyyatına maraqlanın. Çox gözəl nümunələr var Azərbaycan ədəbiyyatında. Və Bax qəzəli də o nümunələrdən biridir. Düzdür, Bax qəzəli. Əsəd, beləliklə siz finaldasınız. Buyurun. Finalda sizə Uğurlar Əsəd. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, beləliklə biz 3 finalçımızla keçirik final turumuza. Beləliklə final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın ilin finalının finalında 3 finalçımız, 3 intellektualımız var. İlkin Ələkbərov. Hicrət Hüseynzadə və Əsəd Əsədullayev. Əziz finalçılarımız, finala, ilin finalına gəlib çatmağınız münasibəti ilə hər birinizi ürəkdən təbrik edirik və hər birinizə də uğurlar arzulayırıq. Çox məsuliyyətli oyundur bugün. İlin finalıdır, 7-ci mövzunun finalıdır. Diqqətli olun, bir də uğurlar arzulayıram sizə və hazırsızsa, yadınızdadır da bizim final durumumuzun şərtləri, qaydaları, seçim turumuzun qaydaları ilə eynidir. Hazırsızsa final sualı. Bu sual musiqili sualdır. Gəlin dinləyək.
Dinlədiyiniz 7 əsas muğamdan biridir. Bu muğamın adının mənası cənnət quşu, sədaqətli deməkdir. Bu muğamın adı Mir Mövsüm Nəvvabın Vüzühül Ərqam risaləsində 24 şöbədən 20-ci şöbə kimi adı çəkilir. Üzeyir Hacıbəyli bu muğamla şüştəri müqayisə eləyərək qeyd edir ki, bu muğam dinləyicilərdə şüştərə nisbətən daha dərin kədər hissi oyadır. Bu gözəl muğamımız hansıdır? Vaxt getdi. Əsəd, Əsədullayev birinci olub. Əsəd. Zaharcaq. Səhvdə cavabınız. Oyun iki nəfər arasında davam edir və vaxt getdi. Hicrət Hüseynzadə. Hicrət. Mənim fikrimcə bu Humayun muğamıdır. Humayun. Fikrinizcə bu Humayun muğamıdır. Bəli. İlkin. Siz tək qaldığınız üçün sizdən də soruşuram. Sizin variantınız nədir? Mikrofona zəhmət olsun. Humayun. İlkin də Humayun dedi. Amma Hicrət daha çevik oldu. Hicrət. Humayun. Niyə Humayun? Konkret olaraq bilirdim ki, Humayundur. Ona görə Humayun. Konkret olaraq bu... Bəli, Üzeyir Hacıbəyev da Azərbaycan xalq musiqiləri haqqında olan monoqrafiyasında da bu haqda məlumat veribdir ki, Humayun cənnət quşu deməkdir və digər muğamlarla da müqayisəsini bildiribdir. Yəni, nəzəri cəhətdən siz onu oxumusunuz, o məlumatı oxumusunuz. Aydındır. Hörmətli tamaşaçılar, mən intriqanı çox saxlamaq istəmirəm. İlin finalıdır, 7-ci mövsümün finalıdır. Gəlin, bir də qulaq asaq. Yeddi əsas muğamdan biridir dinlədiyiniz hal-hazırda bu muğam. Və bu muğamın adı Humayundur. Hicrət, bugünkü yarışmamızın və 7-ci mövsümün qalibisi sizi təbrik edirəm. Buyurun. Hicrət, 7-ci mövsümün qalibisiz. Bugün də çox gözəl oynadınız. Biz sizi təbrik edirik və uğurlar arzulayırıq. Bu atəş fəşanlığı da sizin üçündür və sizin ürək sözlərinizi eşitmək istəyirik. Buyurun. Mən ilk öncə bu verilişin təşkilatçı dəstəkçilərinə və mənim bu yerə qədər gəlib çıxmağımda böyük əmək olan valideynlərimə, eyni zamanda müəllimlərimə öz təşəkkürümü bildirirəm. Eləcə də Bakı Dövlət Universitetinin Hüquq Fakültəsində mənə dərs söyləyən, dərs deyən müəllimlərə öz təşəkkürümü bildirirəm. Yəni, bu qədər və bir də təbii ki, bu verilişdə iştirak etməyimə görə özümü çox xoşbəxt hiss etdim. Çünki hər dəfə televiziya vasitəsi ilə baxırdıq verilişə və nə zamansa arzulayırdıq ki, məhz bu proqramda iştirak edək və nə zamansa qalib olaq. Heç bunu düşünmürdük, amma iştirak etməyi arzulamışdıq. Və bugün həqiqətən də biz böyük bir fəxrlə deyə bilərik ki, biz həqiqətən də Azərbaycanlıyıq. Çünki bu Azərbaycançılıq ideologiyasına sadiq qaldığımızı kiçik də olsa öz əməlimizlə ispat etdik, mənə elə gəlir. Və mən öz çıxışımı bu misralarla bitirmək istəyirəm. Azərbaycan, mayəsi nur, qayəsi nur ki, hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, Füzulinin ürəyinə toxuna bilər. Təşəkkür edirik. Biz də sizə təşəkkür edirik və mən arzu edirəm ki, sizin uğurlarınız bol olsun. Qoy bu yarışmada sizin qalibiyyətiniz ən kiçik uğurlarınızdan biri olsun. Həyatınız boyunca. Çox sağ olun, təbrik edirik bir də. Buyurun.
Bu da mühtəşəm Mən Azərbaycanlıyam milli bilik yarışmasının 7-ci mövsümünün sonu istəkli tamaşaçılarımız. Ayrılmaq məqamı gəlib çatdı. Yəqin siz də mənimlə razısınız ki, hər insanın hafizəsindən bax silinməyən misralar olur. Abbas Səhhətin Vətən haqqında şeirinin misraları kimi. Könlümün sevgili məhbubi mənim, vətənimdir, vətənimdir, vətənim. Vətənim verdi mənə nanı nəmək, vətəni məncə unutmaq nə demək. Anadır hər kişiyə öz vətəni, bəsləyir sinəsi üstündə onu. Südüdür kim dolanıb qanım olub, o mənim sevgili cananım olub. Saxlaram gözlərim üstə onu mən, ölərəm əldən əgər getsə vətən. Vətən əcdadımızın məfənidir, vətən övladımızın məskənidir. Vətəni sevməyən insan olmaz, olsa o şəxsdə vicdan olmaz. Azərbaycanı tanıyaq və tanıdaq. Onu bacaran hər bir kəs mən Azərbaycanlıyam kəlmələrini fəxrlə söyləyə bilər. Əziz və istəkli tamaşaçılarımız, yeni 8-ci mövsümdə görüşənədək. Hələlik.